Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasından 103 il ötür. Bu tarix hər bir Azərbaycanlının milli qürur hissi duyduğu gündür. 1918-ci il Azərbaycan Xalq Cümhuriyyətinin əsasının qoyulduğu gün kimi ədəbiyyatşarlıq qazanan 28 may xalqımızın azadlıq və müstəqillik mübarizəsi tarixinə qızıl hərflərlə həkk olunmuşdur. Əsrlərlə azadlıq və müstəqillik arzusunda olan xalqımız ötən əsrin əvvəllərində bu işıqlı may günündə öz arzusunu qovuşmuşdur. Şərqdə ilk azad demokratik və dünyəvi dəyərlərə malik olan Azərbaycan Respublikasının qurulduğu bütün dünyaya dəyər etmişdir. 1918-ci il mayın 28-də xalqımız Çar Rusiyasının müstəmləkə əsarətinə azad olmuş və Şərqdə ilk demokratik Respublikasının təməl qoyulmuşdur. Elə həmin gün Azərbaycan Milli Şurasında istiqlalı bəyannaməsi qəbul edilmişdir. İstiqlal bəyannaməsi Şərqdə ilk dəfə Azərbaycanda ən demokratik respublika idarəsinin parlamentli respublikanın yaradılmasına qədər verildi. Cəmi 20 yaşamasına baxmayaraq Azərbaycan Xalq Cümhuriyyəti tariximizdə şanlı iz qoydu. Bugünkü üç rəngli bayrağımız, milli ordumuz, himnimiz və neçə şərəfli tariximizin təməli məhz Cümhuriyyət dövründə qoyuldu. Səmada ulduzlara, getdiyimiz yollara yazmışam adını. Ən gözəl gecələrə, bütün gözəlliklərə yazmışam adını. Geçmişə, gələcəyə, azadlıq istəyimə, adını ürəyimə yazmışam. Dağılmış evlərimə, sönmüş ışıqlarıma, yarımçıq divarlara yazmışam. Gördüyüm yuxularda dənizin sahilinə yazmışam adını. Qapımın eşiğinə, qabılma qacalıma, içindəki aləmə. Qızlardaki yaşlara, üzlərdəki yürüşə yazmışam adını. Tutduğum dost əlinə, Azərbaycan elinə yazmışam adını. Vətən desin qəlbimizin hər duyğusu, hər ruhusu vətən desin. Fərqi yoxdur harda olaq, zamanımız, məkanımız vətən desin. Çox yatdıq, çox mürcülədik, qoca millət, mürcülədik. Qoşa-qoşa dağlarımız oğurlandı, çaylarımız, göllərimiz oğurlandı. Düzlərimiz, çöllərimiz oğurlandı, oğurlatdıq. İndi saysaq sayə sığmaz, daha nələr nələr oğurlanıb. Yer üstündə xəzinələr, yer altında dəfinələr oğurlanıb. Hər andımız, amanımız, əcər varsa zərrə qədər imanımız, imanımız vətən desin, hər yaxşımız, yamanımız vətən desin. Kəsik, dili kəsik, uşaqlar var, hələ tüstaq, körpə tüstaq, vətən deyir. Bu nə külək, bu nə bulud, bu nə yağış, bu nə qardır. Didəcindən üzərində susub durdu, vətən dedi. Mürcüllüsən qoca millət, daha möhkəm, daha öpkəm. Gəlsin səsin, vətən desin. Qoca millət bu gün gəlir, hər anımızı vətən desin. Sən bizimsən, bizimsən, qurduqsa bədəndə can. Yaşa, yaşa, çox yaşa, ey canlı Azərbaycan.